Peygamber sallallahu aleyhi ve sellem deyir ki, hər şeyin özünün zəkatı var. Ha? Elmin zəkatı var, malın zəkatı var və s. kimi. Bədən üzvlərində zəkatı var. Yəni, gözün zəkatı var, əlin zəkatı var, qulağın zəkatı və s. kimi. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, bunların zəkatı 2 rəkat duha namazı qılmaqla ödənilir. 2 rəkat duha namazı qılmaqla ödənilir. Və elm əhli deyir ki, ümumən misal olaraq Peyğəmbər sallallahu əleyhi və səlləm çəkib ki, 2 rəkatdır. Amma 4 də qıla bilərsən. 6 da qıla bilərsən. 8 də qıla bilərsən. Bunların hamısı duha namazıdır. Ən azı 2 rəkatdır. Bundan aşağı qılınmır. Bunun azı yoxdur. Və çoxunda da sən azadsan. Zöhrə kim qıla bilərsən. İhlasla.com saytı tərəfindən təqdim olundu.